Hörmətli xanım sədir, hörmətli həmkarlar, hörmətli mətbuat nümayəndələri. Azərbaycan Respublikası hökuməti ilə Maldiv Respublikası hökuməti arasında ümumvətəndaş pasport sahiblərinin viza tələbindən qarşılıqlı azad edilməsi haqqında saziş 24 sentyabr 2025-ci ildə New York şəhərində imzalanmışdır. Hindistanın cənub-qərbində, Hind okeanında yerləşən Maldiv unikal coğrafi quruluşa malikdir. Və buna görə də ölkədə turizm müdaxilə məhsulunun 28%-ni təşkil edir. Yalnız quru ərazi hesablanarsa, dünyanın 10 kiçik ölkəsindən biri olan Maldivin 510 min əhalisi var. 1968-ci ildə Respublika elan olunan Maldiv, bununla ölkədə 8 əsrlik monarxiyaya son vermişdir. BMT üzvü olan Respublika həmçinin İslam Əməkdaşlıq Təşkilatının, Qoşulmama Hərəkatının üzvüdür, Şanxay Əməkdaşlıq Təşkilatının dialoq üzrə tərəfdaşıdır. Hörmətli həmkarlar, Azərbaycan və Maldiv arasında sözü gedən beynəlxalq müqavilə müxtəlif sahələrdə ikitərəfli münasibətlərin inkişafının təşviq edilməsi məqsədini daşıyır və bunun üçün də vətəndaşların qarşılıqlı olaraq vizasız gediş-gəlişini təmin edir və bunun üçün hüquqi əsas yaradır. Sazişə əsasən Azərbaycan Respublikasının və Maldiv Respublikasının etibarlı ümumvətəndaş pasportuna malik vətəndaşları qarşı tərəfin dövlətinin ərazisinə viza tələbi olmadan səfər edə bilər və 90 gün müddətədək orada qala bilərlər. Şərt odur ki, ümumvətəndaş pasportunun etibarlılıq müddəti ən azı 180 gün olsun. Sazişin birinci maddəsinin ikinci bəndi bir istisnanı nəzərdə tutur. Belə ki, 90 gündən artıq qalmaq istəyənlər, təhsil almaq istəyənlər, iş məqsədindən gedənlər ölkəyə daxil olmamışdan əvvəl tələb olunan müvafiq viza növünü almalıdır. Tərəflər qeyri-müəyyən müddətə bağladıkları sazişi 3 halda müvəqqəti olaraq tam və qismən dayandıra bilərlər. Bu, milli təhlükəsizlik, ictimai asayiş və sağlamlıq məsələlərlə bağlı zərurət yarandığı hallara aiddir. Vətəndaşlarımızı təbii ki, maraqlandırır ki, nə vaxtdan Maldivə vizasız gediş-gəliş etmək olar? Bunun üçün tərəflər dövlət daxili prosedurları tamamlamalı və bir-birlərinə diplomatik kanallar vasitəsilə nota təqdim etməlidir. Belə sonuncu diplomatik yarışmanın alınmasından 30 gün sonra saziş qüvvəyə minir. Bunun konkret hansı gün olması barədə isə Xariclər Nazirliyinin rəsmi açıqlamasını gözləmək lazımdır. Hörmətli həmkarlar, komitəmiz qeyd olunan sazişin lehinə yekdiliklə səs vermişdir. Sizdən də sazişi dəstəkləməyinizi xahiş edirəm. Təşəkkür edirəm.